Şərhül Məqasid İmam Təftazani Əhl-i Sünnənin ən güclü əqidə kitabı. Əhl-i Sünnə və cəmaətin ən güclü bir-iki əqidə kitabı varsa, biri də nədir? Şərhül Məqasid İmam Təftazani. Deməli, 5-ci cild, qoy səhifəsində deyim, 273. Həmən bu imam nədir? Amma hədisul qədir, qədirxum hədisi. Bu dediyim ki, mən kimin mövlasıyamsa, hələ onun mövlasıdır və müəyyən kəlmələr, amma kimdən sonra? Mən Peyğəmbərdən sonra. Bu açarı unutmayın. Məndən sonra. Nə deməkdir bu məndən sonra? Həmən bu əhl-i sünnə imamı nədir? Buyurur, və hədə hədisun muttəfəq alə sıhhatihi. Bu bir hədisdir ki, bütün alimlər ittifaq eləyib ki, bunu Peyğəmbər deyib. Və hədis də səhihdir, ittifaq. Diqqət eləyin, mövzumuza aid olan isə budur. Avradahu Aliyyun radiyallahu anhu yevmə şura. Seçki vaxtı ki, xəlifə seçilirdi, həmən vaxtda Həzrət Əli bu hədisdən istifadə eləyib. Ki, axı Peyğəmbər deyib, axı, möminlərin vəlisi mənəm. Bu seçki nədir? Hardan çıxdı bu seçki? Deməli, Peyğəmbərin mesajına nədir? Riayət olunmayıb. Həzrət Əli də şurada, oradan ki, xəlifə seçiləcəkdi, onlara yaddaş eləyir. Amma şura əhli Peyğəmbər hədisinə məhəl qoyurmu? Qoymur. Deməli, Peyğəmbəri hədisinə məhəl qoymamaq onu təkzib eləməyə nədir? Bərabərdir. Quran ayəsi. Hər dəfə sizə Peyğəmbər bir şey gətirəndə həvai nəfsünüzlə uyğun gəlmədikdə təkəbbür edib onu rədd edərsiniz. Ya Peyğəmbəri təkzib eləyərsiniz, ya da Peyğəmbəri neynəyərsiniz? Öldürərsiniz. Bu bütün Peyğəmbərlərlə olub, Adəm Peyğəmbərdən ta sonuncu Peyğəmbərimizə qədər. İbadət və itaətin qəbulu üçün Peyğəmbər və əhl-i beytinə salavat zikr edir.